Bir daha salam dostlar, hoş gördük hər birinizi. Bilirsiniz ki, son günlər sosial, belə deyim də, pensiya alınan zaman, pensiya zamanı bu qazinin, Şamayla adlı qazinin birinci Qarabağ müharibəsi veteranının insidenti ilə bağlı, yəni qadın həkimə əl qaldırması ilə bağlı məsələ və bu barədə də qazinin saxta olduğu barədə məlumat yayıldı. Bu barədə də bir çox məsələlərə özlərinin dırnaq arası aydınlığını gətirdi aidiyyatlı qurumlar. Amma Bərdədə bizim həmkarlarımızın çəkiliş etdiyi zaman məlum oldu ki, heç də qazi saxta qazi deyil. 1992-ci ildə Kəlbəcərdə gedən döyüşlərdə iştirak edib və bu barədə kənd cəmaatı hamısı müsahibə verdi. Mən də çox xahiş edirəm ki, sizə dediyim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Daxili Nəzarət Şöbəsinin müdürü Heybət İmanovun qohum əqrəbəsinin, pensiya alan qohum əqrəbəsinin siyahısını sizlərə təqdim edəcəm. Əgər bu əhalinin pensiyası kütləvi surətdə kəsilirsə, bu insanların pensiyası, məsəl üçün, mən alırıq da biz müəyyən məsələləri, şikayətlər yönlənir bizə. Çox xahiş edirəm dostlar, paylaşın bunu. İndi mən siyahını, öz deyilə bilməyin ki, siyahı elə belə siyahıdır. Bax, pensiya işinin nömrəsinə qədər kim istəsə, onsuz da Astaymsas saytında mən bu siyahını ictimailəşdirəcəm. Kim istəsə götürə bilər. Başlayaq indi sizin üçün 29 nəfərdən ibarət siyahını oxumağa. İmanov Rahil Əzizəlioğlu, Heybət İmanovun atasıdır. İmanov Adil Əzizəlioğlu, əmisi. İmanov Hikmət Rahiloğlu, kimə lazım olsa pensiya işinin nömrəsində deyəcəm, qardaşıdır. İmanov Həmid Rahiloğlu, qardaşı. İmanov Rahil, İmanov Əfqan Rahiloğlu, qardaşı, musiqi məktəbinin direktoru. İmanov Hafiz Rahiloğlu, qardaşı, maliyyə şöbəsində baş mühasib. İmanova Həmidə Rafiq qızı, bacısı. İmanova, İmanov Nail İsaoğlu, qohumu. İmanov Ləyaqət İsa qızı, qohumu. İmanov Cəmal İsaoğlu, qohumu. İmanov Tahir Faziloğlu, qohumu. İmanova Mələk Babulla qızı, qohumu. İmanova Hacıbəyim Şirməmməd qızı, dayısı qızı. İmanova Məsumə, deməli, İmanova Məsuma Qiyas qızı, qohumu. Vəliyeva Mayrut Babulla qızı, qohumu. Babayev Şəmsəd Şirməmməd Əkbəroğlu, dayısı. Babayeva Günay Şirməmməd qızı, dayısı qızı, birinci qrup Gözdən Əlil. Abdullayev Akif Aydınoğlu, yeznəsi. Babayeva Südabə Aydın qızı, yeznəsinin bacısı. Bayramova İradə Həsən Ağa qızı, qohumu. Bayramov Fuad Həsən Ağa oğlu, qohumu. Əliyeva Sürayə Rafət qızı, qohumu. Bu birinci siyahı. Keçək indi ikinciyə. İsmailov Zəfər Əlimusa oğlu, qohumu. Tağıyev Akif Şahüseyin oğlu, qohumu. Quliyeva Faliqə Əbülfəs qızı, qohumu. Əliyev Asəf İsa oğlu, qohumu. Babayev Soyub Əkbər oğlu, qohumu. Həziyev Asəf Yunus oğlu, Yusur oğlu, qohumudur. Əlizadə Elmir İntiqam oğlu, qohumu. Birinci qrup Gözdən Əlil. Qohumlarının siyahısıdır. Necə olur ki, bu qədər qohum hamısı pensiya ala bilir, bizdə ayağı olmayan vətəndaşlar var. Bizdə gözü olmayan vətəndaşlar var. Qarabağ uğrunda müharibə, mən yenə də deyirəm, saxta qaziliyə qarşı ən çox çıxan insanlardan biri mənəm. Bunu hamınız da çox gözəl bilirsiniz.
Qazi adından istifadəyə qarşı hələ də məhkəmələrdə sürünürəm. Qazi adından istifadəyə görə, şəhid adından istifadəyə görə mübarizə apardığıma görə məhkəməyə verilmişəm. Sabahil icra hakimiyyətinin, icra başçısının şeyi ilə, yəni zakazı ilə. Amma bu o demək deyil ki, biz onların hamısını əzməliyik. Kimin haqqıdırsa almalıdır. Necə olur sizin bu qədər qohum əqrəbəniz hamısı pensiya ala bilir, musiqi məktəbinin direktoru necə olur atanız da alır, nənəniz də alır, babanız da alır, dayınız oğlu da, xalanız oğlu da, bu yerdə qalan cəmaat cəmaat deyil. Hə? Mən buradan aidiyyatlı qurumlara səslənirəm. Çıxarsınlar o qohum əqrəbələrini, hələ o birisi qohum əqrəbələr, o birisilərinin də qohum əqrəbələrindən kimlər alıbsa, tez bazar o pensiyaları ləğv edin. Cəmaatın haqqına girməyin. Girməyin xalqın haqqına. Göyçaydan iki dənə şikayət gəlib, qızın dizdən yuxarı iki ayağı yox. İki ayağı yoxdur qızın. Pensiyasını kəsmişsiniz. Gözdən əlil vətəndaşlar var, pensiyasını kəsmişsiniz. Şəkər xəstələri var, yataqdan dura bilmirlər, pensiyasını kəsmişsiniz. Ana ola bilməyəcək qızlarımız var, hansı ki müəyyən əməliyyatlar keçiriblər, psixoloji problemləri var, pensiyasını 10 il müddətində aldığı pensiyanı adamın kəsmişsiniz. Öz nəslinizə, kökünüzə görə kəsirsiniz bunları. Aztimes az saytında bu siyahı 5 dəqiqəyə yerləşdiriləcək. Kim gec qoşulubsa, Heybət İmanovun qohum əqrəbəsinin 29 nəfəri qohum əqrəbəsinin siyahısına baxa bilər. Bu siyahı mənə başımdan verməmişəm. Xəbər kanalı saytına, YouTube kanalının əməkdaşlarına yönləndirilib siyahı. Və həmin kanaldan da biz götürmüşük siyahını iş nömrəsi ilə bərabər Aztimes saytında verəcəm indi siyahını. Çıxsın Heybət İmanov, Sahil Babayev buna görə xalqa cavab versin. Çıxsın buna görə prezidentə cavab versin. 44 günlük müharibə ərəfəsində prezidentin çəkmiş olduğu bütün yuxusuz gecələri siz xalqı onun üzərinə qaldırmaqla yerə vurursunuz. Bu qədər islahatlar gedir, bu qədər mübarizə gedir korrupsiyayla, öz başnalıqla siz onların hamısını yerə vurursunuz. Kimə güvənirsiniz, nəyə güvənirsiniz, hara güvənirsiniz bilinmir. Bəsdir xalqın zəif nöqtələrinə toxundunuz. Bəsdir xalqı üsyana təhrik etdiniz. Bəsdir insanları narazı saldınız. Bəsdir, bəsdir, bəsdir. Biz daha bezmişik, biz istəyirik ki, bir dənə normalni, bax, burada mənim həmkarlarım qoşulur. Biz də istəyirik ki, normalni, normal halda, belə deyim, tədbirlərdən çəkilişlər edək, tədbirlərdən yazı qoyaq. Biz sizin ortalığa atdığınız problemləri ictimailəşdirməkdən daha canımız boğaza doyub, yorulmuşuq. Yorulmuşuq da. Bəsdir insanları bezdirdiniz. Nə qədər olar? Nə qədər olar? Bu sizin üçün siqnal deyilmi? O gün Səhiyyə Nazirliyini, nədir o, bu 20 yanvarda o pensiya fondudur, nə bilim, nədir, oraların qarşısında olan aksiyalar sizə veç deyilmi? Sizə siqnal deyilmi bu? Dünən axşam saat 7 radələrində qazilər tökülüb hamısı gedib baş prokurorluğun qarşısına, nə bilim, ora, bura, biz çatdıra bilmirik. Bizə dövlət maliyyə ayırmır. Biz öz cibimizin pulunu, balalarımızın boğazından kəsdiyimizi, ev kirayəmizdən kəsdiyimizi, internet pulumuzdan kəsdiyimizi ancaq yollara tökürük, gedirik onların problemlərini ictimailəşdiririk. Sahil Babayev və digər qurumlar, bizim heç kimin atasına borcumuz yoxdur. Biz sizin problemlərinizi ictimailəşdirəndən sonra düşürsünüz əl ayağa, adam çıxardırsınız ora, bura, əməkdaşlarınızı göndərsiniz bizdən danışıqlara. Ayıbdır, bəsdir, vətəndaşın problemi ictimailəşməmiş həll edin. Tak-tak biz yönləndiririk bunları sizə. Mən deyəcəklərim bu qədər. Olsa bilirəm, deyirsiniz kimdir, nəçidir. Kim olasınız? Amma mən yenə də bunu dəfələrlə deyirəm. Bütün
üsyanlar, bütün inqilablar, sıravi, heç bir kəsin heçə saymadığı, heç bir kəsin vecə qoymadığı insanların cüzi narazılıqları ilə başlayıb ki, onları vecə qoymayıblar. Bu tarix boyu belə görülüb. Narıncı inqilabdan tutmuş, Usta Bəndərin üsyanından tutmuş, Jakeriya üsyanından tutmuş, Janna Dark deyirdiniz, küçə qadındı, yəni bilirdiniz də ki, güngül tərbiyəli bir qadın idi, onun heç bir kəs vecə qoymurdu. Bu tarixlə belə-belə görülə-görülə gəlib. Bu sıravi vətəndaşları bəsdi incitdiniz. Bəsdi. Astayımsaz saytında 5 dəqiqəyə yerləşdirilir siyahı. Kim istəsə girib gec qoşulanlar oradan baxa bilər.